Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salamlar. Xoş gəlmisiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Daha çox yanlış bilinən, doğru zənn edilən hamiləlik ginekoloji problemlərdən danışmağa çalışıram. Bunlardan biri də son zamanlarda çox dəbdə olan hamiləlikdə qanın laxtalanma qabiliyyətinin yoxlanması və lazım gəldi, gəlmədi bu laxtalanmağa qarşı müalicə aparılması və bundan da betəri bu müalicənin koagulogramma dediyimiz analizle değerlendirilmesi. Laxtalanma, qanın laxtalanmasıyla məşğul olur qan həkimi hematolog. Birinci sözüm odur ki, qanın laxtalanmasında sanki problem varmış deyilən hamilələr o şübhəni aradan qaldırmaq istəyirlərsə, o zaman hematologa, qan həkiminə müraciət etsinlər. Aradan qaldırmaq istəyirlərsə, çünki mən bilirəm ki, bizim İnsanlarımız diagnoz qoyulmasını, bir xəstəlik tapılıb da müalicə olunmasını sevirlər. Amma sevməyin bunu. Hamiləlik 80%-90% hallarda fizioloji haldır. Ona görə özünüzdə xəstəliyi axtarmayın. Həkimə getməkdə məqsədimiz müəyyən risk faktorlarını aşkara çıxarmaqdır. Mütləq bir laxtalanma adlı xəstəlik tapmaq deyil. Sizi inandırıram ki, səndə laxtalanma var, səndə filan analizdə filan dəyər yüksəlib deyilən xəstələrin 99%-99%-ində əslində heç nə yoxdur. İndi açıqlayıram. Hamiləlikdə qanın laxtalanma qabiliyyətinin artması fizioloji haldır. Bu bir. Bu faktorlardan biri olan, laxtalanma faktorlardan biri olan fibrinogenin səviyyəsinin analizdə yüksəlməsi fizioloji haldır. Bu iki. Üçüncüsü, D-dimer və yaxud ingiliscə desək D-dimer dediyimiz analiz verməyə ehtiyac yoxdur. Çox fərqli xəstəliklər müayinəsində, diaqnostikasında istifadə olunur bu analiz. Hər hamiləyə, ümumiyyətlə, heç bir hamilədə bu analizi verməyə ehtiyac yoxdur. Onun yüksəkliyi nəyinsə bir göstəricisi deyil və onu müalicə etməyə ehtiyac yoxdur qandurlaşdırıcı vasitələrlə. Bu öz yerində. Şübhəniz varsa, bu məsələ ilə məşğul olan qan həkimi, qan laxtalanması ilə məşğul olan qan həkiminə, hematologa müraciət edin. Qoy, o diaqnozu qoysun, müalicəni də o aparsın. Bir məsələ də ən gülüncü, qanın laxtalanması səndə yüksəkdir deyilən xəstəyə qandurlaşdırıcı iynə təyin etdikdən sonra bunun qanın laxtalanma analizləri ilə təsirinin yoxlanmasıdır. Dəqiq deyirəm sizə ki, qan həkimi olmasam da, qanın laxtalanma qabiliyyətindəki həmin o iynələrin təsiri əslində laxtalanma analizlərinə, nə laxtalanma, nə qanaxma müddətinə, nə koagulogrammaya dəyişikliyə səbəb olmur. Ona görə koagulogrammanı, birincisi belə bir müalicəyə ehtiyac yoxdur, ikincisi də koagulogrammanı normal görüb sevinməyə ehtiyac yoxdur, zaten əvvəldən də normal idi. Fibrinogen səviyyəsini həmin iynələr aşağı salmır. Sizdə dünənləri 300 olub, bugün 250 olubsa o iynənin təsirindən deyil, zaten bu səviyyələr dəyişə bilir. Sözümün yekununda deyirəm ki, laxtalanma analizləri ilə özünüzü yormayın. Sizə laxtalanma problemi diaqnozu qoyulubsa, hematologa gedin, bizə müraciət edin. Axır ki, bu bəladan qurtaraq sizi də, özümüzü də, bütün hamilələri də. Bizi dinlədiyiniz üçün təşəkkür edirik. YouTube kanalımıza abunə olmağı unutmayın. Buna bənzər suallarınız varsa bizə yönləndirin. Sağ olun.